Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Metanet Əsədova həmkarı Manaf Ağayevin nəvəsinə baxalı hədiyə verib. Ola yazır ki, bu barədə sənətçi Səhər Mərkəzi proqramında qonaq olarkən danışıb. Əsədova deyib ki, Manafın adını daşıyan nəvəsinə brilliantdan maşın hədiyə edib. Manaf Ağayevin nəvəsi, balaca Manaf çox gözəldir. Onu sevdim. Ürəyimdən gələn bir hədiyə aldım. Qızıl və brilliantla dolu maşın vermişəm. Bütün maşın brilliantdır. Bu uşaq möcüzəli uşaqdır. Manaf Ağayev Əsədovanın açıqlamasını təsdiqləyib.